Hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Necəsiniz? İnşallah ki, yaxşısınız. Mən vloguma ilk öncə yeni il süfrəmizlə başlamaq istədim. Daha ikinci bir yeni süfrəmiz. Bunu da paylaşmamışdım. Bunu da sizlərlə bölüşmək istədim. Süfrəmizin səliqəsinin gözəlliyini. Bu arada mənə yeni abunə olan izləyicilər var. Hər birini salamlayıram və çox təşəkkür edirəm mənə dəstək olduqları üçün. Videolarımı bəyənib, o gözəl yorum yazan hər kəsə öz təşəkkürümü bildirirəm, var olasınız. Mən bugün buğlama pişirəcəm. Azərbaycanın hər bir regionunda hər kəs yəni, buğlamanı öz üsulu ilə fərqli-fərqli üsullarla hazırlayırlar. Mən bu şəkildə hazırlayıram, malətindən istifadə edirəm. Və əvvəlcədən pomidoru, biberi yuyub hazır qoymuşam və kartofu da soyub bu şəkildə gördüyünüz bu şəkildə doğrayıram. Soğanları 2 ədəd soğan istifadə etmişəm. Pomidor və biber hər birini halqa şəklində doğrayıram. Və hər aşamada da duz və istiot əlavə edəcəm və sonda da sarı kök. İndi isə aşama aşama sizə bunu göstərəcəm necə etdiyimi. Xoş izləmələr hər kəsə. Təşəkkür edirəm. Alma da doyulmuş. Kartof değil kızım, alma değil. Yavaş ben kitabı daha şey. Gel. Belə əziz izləyicilərim, gördüyünüz kimi hər birini hissə-hissə
bu şəkildə yerləşdirdik qazanımıza və duz istiyodunu da əlavə etdik hər səfərində və ən sonda da üzərində sarı kökü əlavə edirik və çox az su əlavə edirik. Bu arada onu da qeyd edeyim ki, mən əti qaynatmışam. Bu ətin suyundan yenidən yeməyin üzərinə əlavə etdim. Yağı da isə çox az, bir xörək qaşığından çox az da yağ əlavə etmişdim üzərinə. Özü qaynadıqca, biberin, pomidorun suyu qaynadıqca onsuz da öz-özündən yəni əmələ gəlir. Ona görə də suyu çox dökməyə ehtiyac yoxdur. Və artıq görürsünüz hazırdır. Çox gözəl iştahlı görsənir. Çox dadlı olur həqiqətən. Mən buğlamanı çox sevirəm. Hazırlayan hər kəsə də nuş olsun. Və burada da balıq qızartması kartofla birlikdə hazır etmişik. Gördüyünüz kimi sazan balığıdır bu da. Və belə əzizləyicilərimim, biz nuş edək inşallah, göz haqqınızda halal edin. Allah hər kəsin süfrəsini bol eləsin, ruzili bərəkətli eləsin. Amin inşallah. İnşallah növbəti vlogda görüşərik. Dəstək olan hər kəsə bir daha çox təşəkkür edirəm. Allaha əmanət olun. Hələlik.